Millət video inki saniyə dayandıram dizilər içindən super elma sorma səhifəsi göstərəcəm. İlk olaraq bu səhifələrin özelliklər və xüsusiyyətlərindən danışmaq istəyirəm. Onu bildirmək istəyirəm ki, reklamın başındaykən bu iki elma sorma səhifəsini tamamilə rahat bir şəkildə güvənərək elmaslarınızı ala bilərsiniz. Bilirsiniz ki, bu dövrdə yəni elmas maşenliklərimi deyim, elmas pulu alıb, elması vurmayanlar mı deyim, çox alıb. Amma bu iki səhifəyə tamamilə güvənərək elmaslarınızı ala bilərsiniz, pulunuzu rahat bir şəkildə əmanət edə bilərsiniz. İlk sizə tanıdacağım səhifə 919 çopdur. 919 çop sizə elma sormasını konturla tamamilə rahat və güvenli bir şəkildə sizlərə təmin eləyir. WhatsApp nömrəsi və Instagram səhifəsini ekranda görürsüz. Lap belə ərinsəz Instagram səhifəsini açıqlamaya qoyacağım. Lap oradan link vasitəsilə dikəz edib yaza bilərsiniz. WhatsApp-la yazmaq istəyirsə WhatsApp-la yazın, Instagram-la istəyirsə Instagram-la yazın. Yəni Instagram nə üçün var? Əsasən məni izləyən qadınlar da ola bilər, qızlar da ola bilər. WhatsApp nömrəsi ilə yazmağa necə deyim, qorxanlar da ola bilər və s. Da option WhatsApp-la əlaqə saxlamaq istəmirsinizsə də Instagram-la da əlaqə saxlaya bilərsiniz. Elmas qiymətləri və s. haqqında da məlumatı oradan ala bilərsiniz. Ondan başqa ikinci məsləhət görəcəyim səhifə Free Shop-dur. Free Shop kartla elmas vurmasını sizlərə təmin edir. Bəli, səhv etməziz. Eyni 919 çöp kimi onun da nömrəsi və Instagram səhifəsi ekranda və açıqlama qismində var. Yenə həmən temanı araya qatıram. WhatsApp-la yazmaq sizə WhatsApp-la, istəmirsinizsə də Instagram-la vasitəsilə əlaqə saxlaya bilərsiniz. Elmas qiymətləri və bütün necə deyim, necə vurulduğu haqqda məlumat da sizlərə veriləcək. Option reklam qismində çox uzatmadan keçək videomuza. Hər kəs salam, mən Gravity. Bugün sizlərlə birlikdə elə belə yalnız qurt oynayacaq uşaqlar. Option bugün bu videoda, valla çox geç saatlarda çəkirəm bu videonu. Gün qanununu pozmamaq üçün, 30 gün 30 video challenge'ını pozmamaq üçün etdiyim əziyyətə baxın da siz bir dənə. Ona görə giriş qismini çox uzatmayacağım, vaxtım çox məhduddur. Saat bu dəqiqə 10'du, 10 fikirləşin də indi. 1 saatda falan, hətta 2 saat vaxtım var da, 12 oldu elə bir gün getdi. Yəni video ata bilməyəcəm, sabahsı gün sayılır da, elə bir təzə gün sayılır 12-dən sonra. Ona görə də tez bir şəkildə atmağa çalışacağım videonu. Yəni üzrü sayın bu saatlara kimi şey elədim. Yəni işim var idi düzü biraz ona görə qaldım. Yoxsa heç mən yəni bu saatlara qədər gecikdirməzdim ki, yəni videonu düzü. Nəsə uşaqlar çox uzatmadan keçək oyun qismimizə. Bu arada like atmağı, abunə olmağı və bildirimlər atmağı unutmayın. Çox sevinirəm. Nəsə keçək oyunumuza. Deməli izləyicilər oyunumuza keçdik hal-hazırda. İnşallah yaxşı bir oyun olar. Dediyim kimi çox gec saatlarda bu videonu çəkdiyim üçün yəni üzrü sayın sadə bir video olacaq. Yəni normalda hamının atdığı YouTube-a videoları sadədir. Prosto mən indi səbəb tapa bilmirəm da yersiz video istəmirəm. Bu birinci vuruşumuzu elədik keçəcəm. Məsəl üçün elə məsəl çəkəsi olsaq o böyük YouTube kanallarından məsəl üçün Ayhan Aygünzad nə bilim nə qardım video atmışdı keçən səfər. Keçən səfər yox çox bundan qabaq. Məsəl üçün bir dənə tema açaqda söhbət eləməyə məsəl olsun bir şey olsun. Elə bir bir dənə buranı da çıxanmadım. Gözlüyün qaqaşı öldürüm, söhbətimə davam edəcəm. Hala gəl də buraya. Hala. Ooo. İki canım qaldı. Üfürsü öləcəm. Üfürsü özüm ölüm öləcəm. Gəlmə qaqa. Gəlmə. Neysə, söhbətimiz arada qalmışdı. Hə, Ayhan Aygün keçən səfər elə bil, keçən səfər deyil. Allah, bu haradasa bu söhbət. 4 ayın zadın, bəlkə də 5 ayın zadın söhbətidir, bundan qabaq olub, ha. Bəlkə də çox elə, lap əvvəl. Köhnə kanalımda videolar seçən vaxtı idi. Elə belə qabağıma çıxmışdı, Free Fire videoları, bilirsiniz, YouTube-da mənim qabağıma çıxır da, yəni normalda. Free Fire kanalı olduğum üçün Free Fire videolarına falan baxmışdı, yəni qabağıma çıxır. Ayhan Aygün video atmışdı. Pişiyimlə dərəcəli oynadım. Ala, bu nətər məntiqdir, bu nətər şeydir. Maç atmır da, yəni o tipdə videolar niyə izlənir? Pişiyimlə camat video çəkir, oyun oynayır. Videosu neçə min izlənir. Mən gəlirəm burada yararı barmağa şey eləm. Mənim videom az izlənir. Niyə mən də bilmirəm valla. Bəlkə də şəraitdən asılıdır. Ala, UMP ilə də Android keç oynayam buram. iPhone AF-də öldüm ala. UMP ilə nələr eləyirdim iPhone-da. Ala, getmir bax. Mən baş atmışdım, başımı saymadım ama. Nəsə. Deməli, dediyim kimi də, yəni camaatda çatmırdı. Çatmır. Yox, bəlkə də onun çəkdiyi videolar mı deyim, o kompüterdən video çəkir. Yəni facecam falan filan var. Bəlkə də ona görə yaxşı izlənir. Yəni camaat pox atsa izlənir içinə zibil olmuş ha. Başa düşürsüz da nə demək istədiyimi yəqin. Prosto indi mən bir dənə elə belə mırta oyun videosu atıram deyə, yəni pis oluram ya Allah haqqı. Deyirəm ki, yəni videoda məna yox, maraqlı bir şey yox, sadə bir şeydir. Niyə camaat bunu izləsin ki? Yəni belə bir düşüncə olur məndə yaranır. Qaqa, sənin bu MP-ni sənə... Nəsə, ağzımı pozmayacam axşam. Kiç elədi, gəldi o MP-ni kötünəcəz, kiç elədi. Sivid alım, gözlə qoy, sivid alım, sən də bax da. Mən sivid alım, sən də bax. Sividi bilsiniz, mənim kutsal silahımdır, ona görə sividə yaxşı oynayam, belə özünü tərifləmək kimi çıxmaz. Amma belə daha yəni, pis deyilik. Qaqa, hara getdin?
Ay belə çıxmayın da bu xəritədə Allah bu xəritədən zəhləm gedir mənim. Emin deyin, yalnız qurtum bu xəritəsindən irgənirəm mən. Nə var hala bu yuxarı çıxma temasını kim gətirib bir bura? Bunu bura gətirən sözümü də düz əməlli deyə bilmədim. Bu xəritənin yalnız qurt moduna daxil olmasında əməyə keçənlərin əməyinə özünüz bildiniz. Ən mundar xəritə, da harda krisa var çıxır yuxarı. Nə var ya, düş aşağı, aşağıda oynayaq da normalin oyunumuzu, mərifətli oyunumuzu. Siz nətər? Laf başdan tarasaydı əgər. Nətər deyim, oyun tipinin tarama olduğunu, zajim olduğunu mənə göstərsəydik deyərdim, hə, dərd yarım. Amma sən sadə təhküllü oynayırsan, ilk başdan təhküllü oyuna gəlsin axırda krisa kimi dırmansın yuxarı. Öz zəhənnəm ol. 4-2 elədik, qəşək. Belə də vəziyyəti görürsünüz özünüz. Düzü biraz yuxumda gəlir, amma sözümün üstündə durarım mı? Duraram, əlbəttə. Bugün neçənci gündür? Ayın 20-sində qutarır da mən bilən challenge. Bugün də ayın 3-üdür mü, 4-üdür mü? 4-üdür deyəsən. 16 gün qalıb challenge-ımızın qutarmağına, amma davam eləyirik da, bratlar. MP5-nə də la. Nəsə, Eagle-dan bir şey eləyəcəm da, körək indi. Ala, tarmağa keçdi bu. Mənlə deyim elədik. Kim zıxanda mən də eləmişdim. Eyni tema, eyni vəziyyət idi. Mən də dibdə gözlədim, gələndə vurdum. Amma qəşək etdi da. Qəşin canı var idi, polun uydardası demək olar. Prost o vəziyyətdə mənim canım 2 canım var idi. Ondan da lakak, çıka, çıka, çıka. Özünüz bildiniz. Altı ördüç elə da bu arada. Bunlar bir dənə atım, əsəblərimlə oynayır. Gəl düşdə qəşə, aşağı düş. Yuxarıdan düşməz aşağı, gəl. Allah hara tarıysan kilisa. Gəl. Gəldi bak. Allah nə oldu? Məndə də baş getmir ucu yavaş yavaş. Yenə hassasiyyət dəyişmək lazımdır. Bunu bura tuluyuz uşaqlar. 999 IQ-lu hərəkət. Zort olmasaq yaxşı olar. Neyinir ala bu? Yerlə dinç alacaq girən ilk insan. Nəysə. Kitimizi vuraq. Qaqa, hara geçsən? Nəzə uşaqlar, oyunumuzu bitirdik. Maraqlı oyun oldu məncə. Ola bizim ki, qısa videoydu, amma yenə də üzülü sayında əldən bir şey gəlməz. Sağ olun, salamat qalın, like atmağı, abid olmağı, bildirimləri açmağı unutmayın. Çox sevinərəm.